Zaqatalalı Azəri Vandamı efirə çıxaran aktrisa Mehriban Zeynalova sosial şəbəkələr vasitəsilə tənqid olunduqdan sonra tənqidçilərinə cavab verib. O bildirib, Azəri Vandamı mən efirə çıxarmışam. O bir Azəri balasıdır. Onu yaxşı edib efirə çıxarmışam. Xoş gördük, dəyərli izləyicilər, məni sevərlər. Üzümü şəxsən məni sevərlərə tutub demək istəyirəm ki, hər kəs bilir ki, mənim sənətim aktrisalıqdır. Yəni, mən efirdəyəmsə, hər bir obrazı məharətlə yerinə yetirməliyəm. Belə ki, belə qalanda Azəri Vandamı mənim qonağım idi. Ona hörməsi olmasın deyə, mən ondan yeri gələndə şifaqat da açmaq istəyirəm, halbuki onu bacarmıram. Bunu hər kəs də gördü ki, onu mən tam eləyə bilmədim. Sadəcə onunla bir yerdə onun hərəkətlərini elədim. Hörmətlə yanaşdım qonağıma və bundan sonra da gəlsə, yenə mənə Azəri Vandama hörmətlə yanaşaram. O da bizim bir Azərbaycanlımızdır, bir balamızdır. Allah hamının balasını qorusun, Vandamı da onun içində qorusun. Ona görə mən bunu küçə verməmişəm ki, küçədə yəni cəmatı yığıb başıma özümü reklam üçün eləməmişəm ki, eləmişəm, mən özlüyümdə yaxşı yaxşı.